Həbsdə olan Mübariz Mənsimovdan pis xəbər var. Türkiyədə həbsdə olan Palmalı Şirkətlər Qrupunun sahibi Xəzər Lənkəranın fəxri prezidenti Mübariz Mənsimovun səhhətində problemlər yaranıb. Bu barədə şirkətin mətbuat xidmətinin rəhbəri Fidan Quliyeva məlumat verib. O, qaraciyər böyüməsi səbəbindən qəbul etdiyi dərmanlara görə Mübariz Mənsimovun çox yorğun olduğunu və vəkilləri ilə danışmağa çətinlik çəkdiyini açıqlayıb. Xatırladaq ki, Türkiyədə yaşayan Azərbaycanlı milyonçu Mübariz Mənsimov FETÖ təşkilatı ilə əlaqələrinin olduğuna görə günahlandırılaraq həbs edilib.